Xəbər verdiyimiz kimi, Bakıda Daxili İşlər Nazirliyinin Əlahiddə Çevik Polis Alayının əməkdaşı 28 yaşlı Rafiq Əhmədov yaşadığı mənzildən özünü asaraq dünyasını dəyişib. Son xəbər az özünü asan polislə bağlı bəzi məlumatlar əldə edib. Belə ki, Rafiq Əhmədovun 28 yox, 31 yaşı olub. İntihar edən polis subay olub. O borcu olduğuna görə intihar edib. Ailədə 2 uşaq olublar. Bacısı ailəlidir. Dünən evə gələn Rafiq Əhmədov anasını qucaqlayaraq onu çox istədiyini bildirib. Daha sonra anasına ürəyin şirniyyat istədiyini bildirib. Ona görə un alması üçün anasını mağazaya göndərib. Bundan istifadə edən Rafiq Əhmədov bacısına WhatsApp vasitəsilə Mesaj göndererek halallaşıp ve özünü asıp Bazısı hayatta olduğu ve interneti olmadığı için Kardeşinin mesajını gez görüp Anası eve kaydan zaman oğlunun asılmış meydini tapıp Allah rahmet eylesin